Benim size bir dənə sözüm var. O Aslan müəllimdir kimdir, müəllimədir kimdir, ona qoy ar olsun. Çünki biz vətəndaşlarımız, Azərbaycan vətəndaşlarımız, o çörəyə görə çıxıblar öz ölkələrinə. Ancaq elə bir qoduqlar bizim çörəyimizə deyir, orada imkan vermir. Biz hamımız qaçmışıq Rusiya vətəndaşı kimi. Burada işləyirik. Bizə burada ardör. O adam artıq adamdır orada. Hörmətli prezidentimizə xahiş edirək ki, elə bir deputatları oradan deputatlıqdan məhrum eləsin və oradan rədd eləsinlər. Ar olsun onlara. İqbal Ağazədən daşı düşsün sən təpa. Aslan müəllimə. Utanmırsan bu qəlibdə yaşayanlara atxot deyirsən. Sən buradakiların ayağın toz ola bilmərsən. Ay mındar oğlum mındar. Cənab prezidentimizə də xahiş edirik. Sənə nakazat eləsin sənə, nakazat. Biri deyir ki, müəllimə geçsin, işdən sonra daş daşısın. Qadın geçsin desə daş daşısın. Deyək kişi get daş daşıdı. Və müəllimə, qadın, ana bacılarımız müəllim işləyir. Nəsə geçsin daş daşısın. Mındarı biri mındar. Utanmırsınız, eləmirsiniz. Sənə də müəllim düzəlib də, sənə də müəllim qaldırıb vəzifəyə qoyub. Müəllim olmasan gəl orada işləyə bilərsən. Cənab prezidentimizdən xahiş edirik, sizin kimi bəzi millət vəkilləri atxotlar. Prezidentin başını yiyirsiniz. Siz olmazsınız, valla bizim prezident qəşəng prezidentdir. Xalqa baxar. Sizin kimi mındar bəzi millət vəkilləridir. İqbal Ağazədiyə də salamlar. İqbal Ağazədənin bütün Rusiyada yaşayan qardaşlarımız hamısı hörmət edir. Danışığında eləyir. Sağ olsun İqbal Ağazədəni. Salamlar. Sağ olun, sözüm bu qədər.